Salam əziz şagirdlər, xoş gördük hər birinizi. Bu videoda mən sizə 1-11 iyun tarixlərində keçiriləcək milli qiymətləndirmədə iştirak etmək qaydasını izah edəcəyim. Bunun üçün əvvəlcə daxil oluruq Teams proqramına, Microsoft Teams proqramına və ekiplər, yəni komandalar olan hissəni seçirik və burada 2020 yazılan hissə ki var, onu görəcəksiniz. O sizin öz sinifinizdir, yəni onlayn dərs keçdiyiniz sinifdir. İmtihanda iştirak etmək üçün isə tüm ekipləri gör, yaxud bütün komandaları gör hissəsini seçirik və yuxarıda yenə öz sinifimizdə, aşağı hissədə isə DYN 9000 başlığı altında bir sinif yaradılıb ki, bu sizin həm yaşıtlarınız olan sinifdir və həmin sinifdə siz test tapşırıqlarını yerinə yetirəcəksiniz. Həmin hissəyə klik etdikdən sonra genel deyilən bir hissə açılır. Azərbaycan dilində ümumi adlanır. Həmin hissəyə daxil oluruq və açılan pəncərədə digər bölməsi var. Azərbaycan dilində daha çox, ingilis dilində isə more yazılır. Həmin hissəni seçirik və açılan pəncərədən testlər, yəni ikinci hissəni seçirik. Testlər hissəsini seçirik. Və açılan pəncərədə biz 4 fəndən testlərin yerləşdirildiyini görürük. Azərbaycan tarixi, riyaziyyat, Azərbaycan dili, bir də ingilis dili fənni, yaxud da rus dili ola bilər sizin üçün. İstədiyiniz bir fənni seçirsiniz. Məsələn, Azərbaycan tarixi hissəsini seçirik. Və test tapşırıqları ilə burada biz tanış oluruq. Testi işlədikdən sonra da ekranda cavabınızı görə bilərsiniz. Əlavə suallarınız üçün rəy bölməsində müraciət edə bilərsiniz. Hər birinizə uğurlar.